Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəlmisiniz. Bu gün sizlər üçün dadını çox sevəcəyiniz və asanlıqla hazırlaya biləcəyiniz südlü korjik resepti paylaşacağam. Xəmirini hazırlamaq üçün orta boy qazana 80 qram süd əlavə edirəm. Stəkanla ölçsəz təxminən yarım stəkan edəcək. Üzərinə 1 stəkan şəkər tozu əlavə edib qarışdırıb ocağa yerləşdirdim. Kütləni qaynatmayacağam. Sadəcə olaraq şəkər tozu əriyənə qədər tez-tez qarışdırdım. Və əriyəndən sonra ocaqdan götürüb üzərinə 100 qram kərə yağı əlavə etdim. Yağ əriyib tam bir kütlə halını alandan sonra başqa bir qaba boşaldıram ki, daha tez soyusun. İlk istiliyi gedəndən sonra üzərinə çay qaşığının ucunda duz, bir paket vanil, bir yumurta əlavə edib və yaxşı qarışdırdım. Yumurtanı həll edib üzərinə unu az-az əlavə edəcəm. Əvvəlcə 2 stəkan ələmiş un, onun da üzərinə 1 çay qaşığı qabartma tozu əlavə edib qarışdırdım. Daha sonra 1 stəkan daha un əlavə etdim və təkrar spatula ilə qarışdırıram. Yumuşaq xəmir əldə olunmalıdır, bir qədər də ələ yapışan olacaq. Dəzgaha da çox az un səpdim və xəmiri dəzgaha alıb yoğurmağa davam edirəm. Masanın üzərinə yapışdıqca gördüyünüz şəkildə qopardaraq təkrardan yoğururam. Xəmir soyuduqca bir qədər daha da bərkiyəcək. Ona görə çox un əlavə etməyə ehtiyac yoxdur. Yumşaqlığı belə bir formada olmalıdır. Təkrar masaya un səpib, xəmiri əvvəlcə əlimlə açıb, daha sonra oxlovla təxminən 1 cm qalınlığında yaydım. Qalınlığını da göstərim, bu şəkildə olmalıdır. Yaydığım xəmirdən diametri 8 cm olan qəlibin kömək ilə dairələr kəsdim. Sizdə belə bir qəlib yoxdursa, kənarları dalğalı olmağını istəyirsəniz, əlinizdə dəmir muffin qəlibi varsa ondan da istifadə edə bilərsiniz. Kənarından çıxan artıq xəmirləri yığdım və kündələyərək təkrar yayaraq istifadə edəcəm. Xəmiri də masadan ehtiyatla götürmək lazımdır. Xəmir yumuşaq olduğu üçün götürərkən formasını itirə bilər. Götürdüyüm korjikləri əvvəlcədən yağlı kağız sərdiyim soba listinə aralıqlı məsafələrdə yığıram və ağının sarısından ayırdığım bir yumurtanın sarısını yaxşıca qarışdırıb korjiklərin üzərinə çəkdim. İstərsəniz yumurta sarısına bir qədər duru yağ da əlavə edə bilərsiniz. Daha sonra çəngəlin kömək ilə üzərinə xətlər çəkib əvvəlcədən qızdırdığım 180 dərəcəli sobada alt üst rejimdə üzəri və altı qızarana qədər bişirirəm. Bişmə vaxtı sobanıza görə dəyişə bilər, təxminən 15-18 dəqiqə ərzində bişəcək. Budur artıq korjiklərim hazırdır, çox-çox gözəl şəkildə bişib və qızarıb. Altı hamar, üzəri isə olduqca parlaqdır. Qeyd edim ki, xəmirin ununu çox etsəniz, korjiklərinizin altı bu şəkildə hamar alınmayacaq. Bir neçəsini bölüb formasını da sizə göstərəcəm. Bu qədər dəyərli izləyicilər, məsləhətli resepti hazırlamağınızı tövsiyə edirəm. Uzun bir müddət saxlaya da bilərsiniz, çox dadlı alınır, hər kəs də çox bəyənir. Mütləq hazırlayın və nəticəni mənimlə rəylər bölməsində paylaşmağı da unutmayın. Dəstək üçün videonu bəyənib kanalıma abunə olmağı da unutmayın. Həmçinin videolarımı paylaşaraq başqalarına da faydalı ola bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda tekrar görüşərik. Sağ olun, Allah'a əmanət olun.